Bax, belə bir şuluz var. Qabağa belə şişirli. Demək, birinci qəsəbiyə dönüşdə. Ha. Oradan da gör, yol var da birinci qəsəbiyə. Burada şuluzların hamısı belə şişirli vəziyyətdədir. Bunun içi bu qabağa belə şişirli. Üç dənə şey var, tünel kimi. Keçək. Ha, bu vəziyyətdədir. Görürsünüz mü? Keçiddir, bak buradan keçiddir. Keçir, gedir o tərəfdən çıxır su. Ha, buradan girir yerin altından, gedir o tərəfdən çıxır. Keçiddir, bak. Qabağı belə şirli. Gedib, yoxdur ki, onun altından gedib, o yüzden çıxır.